Əziz kanal izləyicilərim, hal-hazırda Masazır qəsəbəsində 2 döyəraz marketə yaxın bir yerdə 2 sotaya yaxın torpağın içində 4 otaqlı, tam keyfiyyətlə tikilmiş həyət evi təqdim edirəm sizlərə. Evin üzgünlüyünü görürsüz hal-hazırda ev yerdən kürsülüdür, həyəti də çox genişdir. 2 sotaya yaxın torpağın içindədir. Təmir işləri demək olar yekunlaşıb. Evin bu hissəsində də ağacçı, gülcün yer nəzərdə tutulub. Çox səliqəliş görünür. Qaz, su, işıq, kanalizasiya, hər bir şey var və yerləşməsi də çox rahatdır, yola yaxındır. Bu da evin yanından olan hissəsidir. Bu belə həyəti var. Rahat şəkildə 2 maşın yerləşəcək otub durmağa. Yerdə qalır. Yan yərə hamsı tam yaşayışdır. Evin üzü görünüşünü daha göstərəm sizlərə bu hissədən. Tam səliqəli, gözəl təmirli bir həyət evdir. Dörd otaq evdir. Bax bu hissədə də evin kombi üçün çıxış verilib. Yəni sulun bu hissəsində və ya da digər bu hissəsində kombini quraşdırmaq olar. Bu da cərəyanıdır. Keçirməyin üçün olan şəraiti göstərəm. Qiymət videonun daxilində deyiləcək. Sonra qeziləməyə də tövsiyə edərdim. Hal-hazırda evin içindəyəm. Bax dəhli hissəsidir. İkinci mərtəbə qalxan pilləkəni görürsüz. Əvvəldə dediyim kimi təmir tam başa çatıb. Döşəmə səs taxta poludur üstü lakdır. Üçsədən ümumi giriş qapı hissəsidir. Və pilləkənin altında da əlavə boş hissəsi var. Buranı göstərəm sizlərə. Evin qiyməti digiləcək və qiymətdə də endirim olacaq. Və bu da psəkən altında olan bir hissəsidir. Lazımsız əşyalar yığmaq üçün. Qapılar da gözəl keyfiyyətli qapılar seçilib. Bu hissədə istəyirəm mətbəxi göstərim sizə də. Çox geniş, gözəl mətbəxi var. O belə genişdir, şıxdır. Pəncərələr hamısı şıxlıdır. Mətbəx mebeli üçün nəzər tutulmuş yerdir və mebelin altı da betondur. Olmayan orqisiv məqsədlə görsəl bir evdir və burada da erin hamı otağıdır. Tam təmirdir. Aksessorlara danışır əsasındadır. Yəni quraşdırılmək də mümkündür. Allah özü də istəyinə uyğun seçib gətirib quraşdıra bilər. Bu da evin qonaq otağıdır. Gözəl, geniş qonaq otağıdır. Çölün hər iki mənasına işıqlıdır. Divar kağızları da səriklədik kağızlar seçilir. Evin əvvəldə dediyim kimi 1-ci mərtəbəni alsa, monolit betondur. Və bu hissədə də evin kondisioner üçün nəzərdə tutulmuş dəyər xətti dartılıb. Bu belə bir geniş qonaq otağıdır. Ev ümumi 4 otaqdır və evin içi 155-160 kvadratə yaxın evin içidir. Əvvəldə dediyim kimi gözəl keyfiyyətli möhkəm qapılar qoyulub. Və bu ufundan qalxıram ikinci mərtəbəyə qan şəraitini sizə göstərim. Fə qaxıram ikinci mərtəbəyə bu hissədə 3 yataq otağıdır və hamam otağı var. 2-ci mərtəbəyə aid olan. 2-ci mərtəbəyə aid olan hamam otağıdır. Qiyməti də nağd satılır. İlkin olaraq 80.000 manata deyil. O belə bir yataq otağıdır və bu evin 3 yatağı var. Bir qonaq otağı var. Və bu da eyni və böyük yataq otağıdır. Yataq da sıran şəklində yerləşəcək. Və burada da evin üçüncü yataq otağıdır. Və eyvana da çıxışı var. Üçüncü yataq otağı uşaq yatağıdır. Uşaq üçün nəzərdə tutulub. Yəni e, detskidir. Balkonda hətta bir başqa səhrəyə baxır. Bu da qiymətli təklif üçün deyim 80.000 manatdır. Qiymətdə yerində baxandan sonra rahat şəkildə endirim olacaqdır. Yola yaxın bir yerdə yerləşir. Olmamaları qismət. Çox gözəl evdir. Çox gözəl dörd otaqlı. Sonra da izlədiyiniz üçün təşəkkür edirəm. YouTube kanalımıza da abunə olmağı unutmayın.